Batumi konferansı Gürcüstan-Azərbaycanlarının həyatında yeni bir dönemin başlangıcını qoyacaq. İki gün ərzində aparılan müzakirələr Gürcüstanın yüksək səviyyəli dövlət rəsmilərinin qaldırılan məsələlərə həssaslıqla yanaşması bizə əmin edir ki, tez bir zamanda bu ölkədə yaşayan soydaşlarımızın problemləri aradan qaldırılacaq. Bu fikirləri Batumi şəhərində Gürcüstan-Azərbaycanlıların cəmiyyətə inteqrasiyası, Azərbaycan-Gürcüstan strateji tərəfdaşlığı mövzusunda keçirilən konferansın sonunda diasporla iş üzrə dövlət komitəsinin sədri Nazim İbrahimov səsləndirib. Gürcüstan dövlətindən də çox yüksək katılım vardı. Çox yüksək səviyyədə Gürcüstanın bir neçə hökumət üzvləri, bölgə qubernatoru, Gürcüstanın milli təhlükəsizliyi üzrə bu sahəyə baxan yüksək mənsublu dövlət adamları konferansın içində tam bütünlüklə iştirak etdilər. Bu da Gürcüstan dövlətinin də Azərbaycanlılara, Azərbaycanlıların həyatına verdiği çox yüksək önəmdən xəbər verir. Dünyanın hansı ölkəsində yaşamasından asılı olmayaraq ölkə başçısı soydaşlarımıza, xüsusilə də Gürcüstanda yaşayan Azərbaycanlılara xüsusi diqqət və qayğı göstərir. Komitə sədri onların yaşadıkları cəmiyyətə inteqrasiya olması üçün bütün tədbirlərin görüldüyünü önə çəkdi. Bəlkə də əvvəllər bu məsələdə böyük bir aksaklıklar vardı, geri qalmalar vardı. Artıq Azərbaycanlıların mütəşəkkilliyi, onlarla aparılan mütəşəkkil iş, onların öz yerinin Gürcüstan cəmiyyətində daha da yüksəklərə qaldırmasına xidmət edib və bugünkü gündə, dünən də keçirilən konferansda biz bunun şahidi olduq. Gürcüstanın reinteqrasiya məsələləri üzrə dövlət naziri isə ölkəsinin bu dövlətdə yaşayan xalqların hüquqlarının aktiv şəkildə qorunmasında maraqlı olduğunu bildirdi. Gürcüstan hökuməti ölkəsində yaşayan bütün xalqlara, xüsusilə də Azərbaycanlılara diqqət göstərir və onları cəmiyyətə inteqrasiya olunmasında maraqlıdır. Çünki məhz bu Gürcüstan dövlətinin möhkəmlənməsinə təsir göstərən amildir. Qeyd edək ki, diasporla iş üzrə dövlət komitəsi analoji tədbirləri soydaşlarımızın kompakt yaşadığı digər ölkələrdə də təşkil etməyi nəzərdə tutur. İradə Məmmədova, Ceyhun Əli, Ramin Şahbazov, Son Xəbər.